Bu gün Ukrayna səhərini yenə də acı xəbərlərlə açdı. Yenə də raket zərbələri, yenə də mülki şəxslərin həlak olması. Çox təəssüf ki, iyulun 1-nə keçən gecə Odessa vilayətinə atılan raketlər nəticəsində çox sayılı insanlar həlak oldu. Belə ki, Ukrayna Silahlı Qüvvələrinin açıqlamasına görə atılan raketlərdən biri Odessa vilayətində 9 mərtəbəli yaşayış binasına, digər biri isə istirahat bölgəsindəki 3 və 4 mərtəbəli binaya düşüb. Və hazırda son məlumata görə raketlərin partlaması nəticəsində 19 mülki şəxs həlak olub, 38 nəfər isə xəsarət alıb. Hazırda xilas etmə işləri davam etdirilir və həlak olanların, xəsarət alanların sayının artacağı ehtimal edilir. Və eyni zamanda Nikolayev şəhəri də yenə də son günlərdə olduğu kimi bu gündə raket atəşinə məruz qalıb, orada da itkilər qeydə alınıbdır və hazırda xilas etmə işləri həyata keçirilir. Ukrayna Silahlı Qüvvələrinin bugünkü rəsmi açıqlamasına görə son sutkada uğurlu əməliyyatlar nəticəsində Rusiya Silahlı Qüvvələrinin 150-dən çox canlı qüvvəsi məhv edilibdir və hazırda yenə də Donetsk və Luganski vilayətlərində çox ağır döyüşlər davam etdirilir. Xarkov şəhərində çox böyük təhlükə var və Xarkov şəhər administrasiyası hətta bəzi vilayətin bəzi hissələrindən vətəndaşların evakuasiyasını düşünür, çünki bu təhlükə hiss olunur. Paytaxt Kiyevdə də gərginlik hiss olunur. Bazar günü atılan raketlərdən sonra şəhərin təhlükəsizliyi üçün blokpostların artdığı, xüsusən şəhərin çıxış və girişlərində nəzarətin gücləndiyi hiss olunmaqdadır. Emil Hüseynli, Azərtacı xüsusi müxbiri, məxsusi olaraq Real TV üçün.